Müxtəlif mənbələrdə Talış xalqının yaşı qədim dövrlərə gedib çıxır. Onların qədim yaşayış məskənləri və ulu əcdadları haqqında ilkin məlumatlar Herodot və Strabonun tarix əsərlərində öz əksini tapıb. Əlbəttə ki, hər bir xalqın olduğu kimi, Talışların da zamanla təkmilləşən dilləri və elə həmin dildəcə günümüzə qədər gəlib çıxan şifahi xalq ədəbiyyat nümunələri var. O nümunələr, hansı ki Talış xalqının dünya görüşünü əks etdirir, qədim həyat tərzindən xəbər verir. Qədim Talış evləri palçıq və qamışın qarışığı ilə tikilirdi. Evlərin küncləri isə kərpizlə hörülürdü. Əvvəllər həmin evlərin damı qamışdan hörülən həsirlərlə, sonralar isə taxtalarla qapadılıb. Gördüyünüz saxsı qablar hamısı Talış dulusçuları tərəfindən ərsəyə gətirilib. Saxsı qabların tarixi qədim olsa da, Talışlar hələ də müxtəlif mərasimlərdə bu qablardan istifadə edirlər. Talışların qədim həyat tərzindən bəhs edən çoxlu əşyalar var. Məsələn, xalçalar. Toxuculuq sahəsində olduqca məharətli olan Talışların ərsəyə gətirdikləri xalçalar digərlərindən müxtəlif ornamentlərinə görə fərqlənir. Talışlar xalça toxuculuğu ilə yanaşı, geyim toxuculuğunda da çox bacarıqlıdırlar. Müasir dövrün tələbləri ilə bağlı bugün həmin geyimlər eksponat kimi saxlanılır. Lakin Lənkəranın bəzi kəndlərində hələ də geyim toxuculuğuna maraq göstərən gənclər və onları öyrədən nənələr var. Bu məhsullar içərisində ən çətin toxunanı həsirdir. Talışlar adətən toxuduqları həsirləri, papaqları və çantaları təsərrüfat sahələrində istifadə edirlər. Kollektiv rəhbərlərinin sözlərinə görə, Talışların şifahi xalq ədəbiyyat nümunələrinə aid olan mahnılar əsasən el mərasimlərində və təsərrüfat sahələrində, birgə əməyin olduğu yerlərdə yaranır. Talışların məşğul olduqları sahələrdən biri də sandıqçılıqdır. Digər tətbiqi sənət növləri kimi, sandıqçılıq da məişət tələblərindən irəli gələn peşədir. Uzun illərdir üstündə yaşadıqları torpaqla dost olan, ona əmək verib qarşılığını alan Talışlar, kənd təsərrüfatının bir çox qolu ilə məşğuldular. Həmin qollardan biri çəltikçilikdir. Yaşadıqları ərazinin iqliminə uyğun olan bu təsərrüfat, onlar üçün ən bərəkətli sahələrdən biri sayılır. Talışların bu sahə ilə keçmiş vaxtlardan məşğul olduqlarını sübut edən amillərdən biri gördüyünüz bu dinq alətidir. Düyünü qabığından ayırmaq üçün istifadə edilən bu alətdən sayla qalsa da, hələ də onu işlədənlər var. Çayçılıq da əksər təsərrüfat sahəsi kimi kütləvi əməklə ərsəyə gələn, xüsusi diqqət və qayğı tələb edən sahədir. Bu işdə böyük təcrübəyə sahib olan Talışlar, qara, yaşıl çayla yanaşı, yeni, elə bir çay növünün istehsalına hazırlaşırlar ki, onu təsəvvür belə etmək mümkün deyil.